Salam, hər vaxtınız xeyir. Dövlət İmtahan Mərkəzi tərəfindən subaqlavların ərizə qəbulu aktiv edilmişdir və indi mən sizə qeydən keçməyi göstərəcəm. İlkin videoda ə, şəxsi kabineti olan subaqlavara necə qeydən keçmə lazım olduğunu göstərəcəm. İlk öncə Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsi olan dim.gov.az-a daxil oluruq və onu xatırladım ki, siz bu qeydiyyatı həm mobil telefondan, planşetdən və ya kompyuterdən edə bilərsiniz. Sizə rahatdəl olsun. Yə, yəni bir telefondan edəndə bu şəkildə görsən, amma kompüterdə yenə yəni, belə bir format olur. Ekranı da görürsüz. 1-ci xanada Subaklavrın elektron ərzəsi yazılıbdı. Yəni biz elektron ərzənin üzərinə vururuq. Və burada Subaklavrın elektron ərzəsi var. Yenə onun üzərinə vururuq və artıq burada görürsüz yazılıb ki, iyul ayının, yəni 7-ci ay, iyul ayının 31-i saat 23:29-a qədər bitəcək çalışın ərzəyinizi təsdiqləsiniz və ekranda belə bir səhifə çıxır. Biz burada ə, istifadəçi adı olan hissəyə fin kodumuzu yazırıq. İndi isə göstərim köhnə və yeni vəsiqədə fin kod tarda olur. Köhnə şəxsiyyət vəsiqələrində fin kod bax burada işarələnmiş son 8 rəqəmindən 7-sidir. Bunu yazırıq. Yeni nəsli şəxsiyyət vəsiqələrində isə bax burada identifikasiya nömrəsi bizim fin kodumuzdur. Və indi biz uyğun məlumatı müvafiqəninə qeyd eddik. Və fin kod yazdıqdan sonra burada parol olur. Parol siz şəxsi hesab yaratdığınız zaman təyin etdiyiniz parolun yazaq. Bundan sonra daxil olma düyməsini sıxırıq. Və ekranda namizə təqdim olunan məlumat gəlir. Onun bitirdiyi il, e, hansı kolleci bitirib və ixtisası qeyd edilmişdir, həmçinin orta balı. Burada siz birbaşa olaraq elə ərizənin təsdiq xanası varsa, birbaşa ərizənin təsdiq xanasına sıxa bilərsiniz. Və indi biz yadda saxla düyməsini sıxaq. Və görürsüz yazdıq, məlumatlar yadda saxlandı. Bal xanasını sıxırıq. Və bir də xatırladım ki, yadda saxla düyməsini sıxmadan da birbaşa ərizəni təsdiq edə bilərsiniz. Və indi biz ərizənin təsdiq düyməsini sıxaq. Və görürsüz əməliyyat uğurla başa çatdı. Biz bağla xanasını sıxaq. Və görürsüz yazdı elektron ərizə 11.05 2003-cü il saat 12:25-də təsdiq olunubdu. Artıq bizim ərizəmiz təsdiq olunub və burdan çap et düyməsini üzərindən vuraq. Burada da görürsüz artıq bizim ərizəmizin təsdiq olduğu tarix qeyd olunmuşdur. Orta balımız da göstəribdi bizim. İxtisasın kodu, hansı kollec bitirmişik, adı, soyadı, atadı, iş nömrəsi hər bir şey qeyd olunubdu. Yəni biz artıq Ərizəmizi təsdiq etmişik. Hər hansı ə, prosedur etməyiniz sadəcə olaraq bir də gözləyirik təxminən 223-cü il avqust ayında olacaq ixtisas seçimlərini. Həmin vaxtda da biz artıq ixtisas seçimində imtahansız iştirak edəcəyik. Və biz beləliklə artıq ərizəmizi təsdiq etmişik. Sadəcə qeyd edirəm, yenə də ixtisas seçimi vaxtını gözləyirik. Sizin də hər hansı probleminiz yaranarsa, şərh verməsə qeyd edərsiz, sualları cavablandıracağam.